Müxtəlif markalı avtomobillərdə dəyişikliklər edərək gecə saatlarında insanların rahatlığını pozan, etdikləri təhlükəli manevrlərlə qəza şəraiti yaradan avtoxuliqanlar saxlanılıb. Qazaq dövlət yol polis əməkdaşlarının keçirdiyi reyd zamanı 6 sürücü müəyyənləşib ki, onlardan biri Bakı, digərləri isə Qazaq və Ağstafa sakinləridir. VAS, Opel, Mercedes markalı avtomobillərlə sürət həddini aşıb, təhlükəli vəziyyət yaradan gənclər maşınları ilə birgə polis şöbəsinin müvəqqəti duracağına gətirilib. Reyd zamanı 3 sərxoş və digər qayda pozan avtomobil sahibləri də müəyyənləşib. İdarəti Opel markalı maşınla avtoşluq edib diqqət çəkən İlkin Qurbanov paytaxtdan gəldiyini, heç də sürət həvəskarı olmadığını deyil. Polis bölməsindən verilən məlumata görə qaydaları pozan sürücülər haqqında protokollar tərtib edilərək məhkəməyə göndərilib. Bundan sonra həmin sürücüləri 25 sutka həbs cəzası gözləyir. Cəbir Məmmədov, Kamran Əskibaralı, Səs TV, Qazax.